Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcər qəsəbəsində iki sot torpağın içərisində 4 otaqlı yeni bir həyət evimiz çıxıb satışa. Bura həyətidir. Doqquzlaş kürsüdə tikilib. Zirzəmisi var. Burada kombi aparatı quraşdırılacaq. Dayanacaqlar çox yaxın məsafədə yerləşir. Bura dəhlizidir. Sağda mətbəxidir. Tam təmir olunub. Tam hazır vəziyyətdədir. Dayanacaqdan 3 marşrut avtobus işləyir. 91-92-170 nömrəli marşrut avtobusları. Real alıb üçün qiymətdə indirim olacaq. Bura yataq otağının biri. Bura sanitar qovşağıdır. Aksesuar hamısı quraşdırılacaq. Kombi aparatı, radiator hamısı quraşdırılıb, tam təmir veriləcək. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmlakçının telefon nömrəsi qeyd olunub, həmin nömrə ilə əlaqə saxlasın. Bura isə qonaq otağıdır. Bura üçüncü yataq otağıdır. Üç yataq otağı, bir qonaq otağı, bir mətbəx və bir sanitar qovşaqdan ibarətdir. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolardan xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.